Bərdə rayonunun Xəqani küçəsinin sakinləri hər gün təhlükə ilə üz-üzə yaşayırlar. Buna səbəb yaşayış evlərinin ortasında yerləşən yüksək gərginlikli işıq transformatorun olmasıdır. Sakinlər deyir ki, dəfələrlə transformatorun ətrafının bağlanması üçün Bərdə rayon icra başçısına və Bərdə rayon işıq idarəsinə müraciət etsələr də onların müraciətinə məhəl qoyan olmayıb. Çoxlu sayda az yaşlı uşaqların yaşadığı bu ərazidə bədbəxt hadisənin baş verməməsinə heç kəs təminat verə bilməz. Ümid edirik ki, aidiyyatı qurumlar ən qısa zamanda problemi həll edəcəklər.